Ukrayna'ya kırıcı təyyarələrin verilməsi gündəmdədir. Avropa İttifaqı bilirsiniz ki, elə bir qərar verdi. Bu sözleri Kanal 13 müsahibəsində Heydar Oğuz bildirib. Tanınmış jurnalist qeyd edib ki, Putin düşünürdü ki, xalq Zelenskini yıxacaq, amma belə olmadı. Ukrayna xalqının bu cür birləşməsi Putin'e böyük problemlər yaradır. Yani Rusya gözləmirdi ki, Ukraynada belə bir müqavimət olacaq. Rusiyanın planı buydu ki, yani ilk hücumu bu edəcək, sonra Ukraynadakı Rus pərəslər, Rusa bağlı qüvvələr ayağa qalxıb Zelenskini devirəcək, amma hər şey tamamilə tərsini oldu. Vətən hissi hər kəsdə bir birlik yarattı, bərabərlik yarattı və çox ciddi müqavimətlə qarşılaşdı Rusya. Rusya artıq elə bir vəziyyətdədir ki, təkcə Ukrayna ordusuna qarşı vuruşmur, həm də Ukrayna xalqına qarşı vuruşur. Hər bir Ukrayna xalqı artıq bir əsgər oldu. Rusiyanın nə qədər hərbi qüdrəti olur olsun, heç bir millət, heç bir dövlət başqa bir millətə qarşı vuruşa bilməz. Yəni, işğalçılıq siyasəti yürüdə bilməz. O nizami ordular xalq qarşısında acizdirlər. Çünki o atəşin hardan gələcəyini bilmirlər. Və mən hesab edirəm ki, o Ukraynada da artıq elə bir taktika seçiblər ki, bunu asimetrik bir müharibəyə keçiriblər. Dəstən rusları içəri buraxırlar, şəhərlərin içərilərinə buraxırlar və orada binalardan atəş açaraq həmən qüvvələri, Rus qüvvələrini, işğalçı qüvvələri sıradan çıxarırlar. Bu da dolayısıyla o Rusiyanın təkcə Ukrayna ordusu ilə deyil, həm də Ukrayna xalqı ilə döyüşə vadar edir. Ukrayna xalqı da 46 milyon insan, 50 milyon insan da 50 milyon insana qarşı Rus xalqı döyüşə bilməz, yəni Rus ordusu döyüşə bilməz. Çünki biz bilirik ki, Rusiyanın özündə də xalq aslında bu müharibəni istəmir. Müxtəlif o mitiklər keçirmək istəyirlər, o aksiyalar keçirmək istəyirlər. İndi Putinin agresiv siyasəti onları çox o öz fikirlərini ortaya qoymağa imkan vermir. Buna baxmayaraq Rusiya xalqı da bu müharibəni istəmirlər. Bəzən hətta Rus əsgərləri belə deyək, silahları atıb Ukrayna ordusuna təslim olur. Bu onu göstərir ki, Rusiya xalqının özü bu müharibədə maraqlı deyil. Bu da hər şeyi dəyişir, bütün hesabları dəyişir. Bir tərəfdə Rusiya ordusuna qarşı vuruşan bir xalq var, millət var, milyonlarla, 10 milyonlarla əhalidir. Yəni bu deməkdir ki, Ukrayna ordusunun 46 milyon əsgəri vardır, Rus ordusunun uzaqbaşı 1 milyon əsgəri olar. Ya olmaya, onun da 100 mini, 120 mini, 200 mini indi o Ukraynaya qarşı hücuma keçibdir. Təbii ki, 200 min əsgər 10 milyonlarla əsgərin qarşısında aciz qalacaq. Üstəlik Avropa dövlətləri də artıq Ukraynanı müasir silahlarla təchiz etməyə qərar veriblər. Mən hesab edirəm ki, əslində əvvəlcə də təchiz eləmişdilər, sadəcə bunu tam açıqlamırdılar. İndi artıq açıqlayırlar. Hətta Ukraynaya qırıcı təyyarələrin verilməsi gündəmdədir. Avropa İttifaqı bilirsiniz ki, elə bir qərar verdi. Ukrayna ordusunu qırıcı təyyarələrlə təchiz eləmək. Məncə, hər şey artıq Ukraynanın xeyrinə dəyişilə bilər bir neçə gün ərzində. Rusiyada sonuncu zərbəsini vurmaq istəyir. Ona görə o yüzlərlə, minlərlə tanklarını o Kiyevə tərəf sürdürür. Amma biz Qarabağ döyüşlərində də gördük ki, həmən tanklar əslində asan yemlərdir. Yəni, bir çox silahların asan yemləridir. Mən hesab eləmirəm ki, Rusiya onunla nəyəsə nail ola bilər. O ki, qaldı İskəndər silahları ilə vurulması o Kiyevi vura bilərlər. Orada insanlar yaşayır, o mülki ahali yaşayır. Amma ora atılan hər bir İskəndər əslində Rusiya qarşısında daha çox əsgərin yaranmasına səbəb olacaq. Siz bilirsiniz ki, o 44 günü savaşda Gəncəyə də o ermənilər, mən hesab eləmirəm ki, onu ermənilər atmışdı. Hesab edirəm, əslində ruslar atmışdı. Bir o raket atdılar və 100-dən çox bizim sivil insanlarımız, onlar içərisində uşaqlar da var idi. Öldülər, şəhid oldular, amma nəticədə nə oldu? İnsanlar daha çox erməni-rus birləşmələrinə qarşı vuruşmaq qərarına gəldi və daha sıx birləşdi. Mən hesab edirəm ki, bu cür səhv addımlar istər-istəməz həmən xalqı Rusiya qarşı, Rus təcavüzünə qarşı daha çox birləşdirəcək, daha aktiv mübarizəyə sövq edəcək.